Salam, xoş gördük hamınızı. Bu günlərim bağçada Saran tədbiri var. Saran qrupu Arılar qrupudur. Arıdılar qruplarının adı Arılar qrupudur. Müəlliməsi belə bir tədbir keçirmək istəyir. Arıya aid də hər şey hazırlayıbdı. Belə bir tədbir keçirdir. Bunu da biz valideynlər hamısı eyni paltar aldıq. Temudan sifariş verdilər. Düzdür, mən heç vaxt Temudu, Trendyoldu, oradan sifariş verməmişəm. Trendyoldan bir-iki dəfə vermişəm, o da başqa bir adam verirdi. Elə dedim, mənə də ver görüm nətərdir. Gördüm, yaxşı gəldi. Bir dənə jaket gəlmişdi, o pis gəlmişdi. Çünki geyindim, bir dəfə yuan kimi, yəni elə bir hala düşdü ki, geyinmək mümkün deyildi. O da deyirlər ki, o yaxşı mağazalardan sifariş edəndə yaxşı gəlir. Bunu Temudan sifariş vermişik, çox da gözəl gəldi. Bir valideyn var, o hamıya sifariş verdi, bütün uşaq qızlara. Belə bir koftadır. Hələ burada videoda rəngi açıq düşür, çox qəşəng belə sarı limon rəngi var. Bir də belə yubqasıdır. İndi Sara oyansın, bunları Saraya geyindirim, saçını düzəldim, görək qoyacaqmı saçını düzəltməyə. Çox vaxt qoymur darıyım, qışqırır, ağlayır. Bəlkə də bu paltarı görüb qoya. İndi geyindirim, Saranı hazırlayım, sizə də göstərərəm necə oldu. Burada da həmişə kimi səhər mən oyananda ilk işim odur ki, düşünürəm ki, Saraya mən neyniyim ki, o yemək, səhər nəsə yesin. Elə düşündüm ki, keks eləyib, süd də evdə var idi. Mən həmişə çox vaxt qatıqla eləyirəm, arada südlə eləyirəm. İndi südlə eləmişəm. Məncə qatıqla daha yaxşı çıxır, amma südlə də pis çıxmır. Baxın necə köpüfdür. İndi dursun. Əsas odur ki, o yesin. Elə qızlar da oyananda görəcəklər, piroq var. Çayla içəcəklər. İç klar. İçtin. Ağız. Mama da? Gözden hele, kokunu düzeltin sonra takacağım. Gel. İçine git Sara. Mama bir de. Ha, ye. Size başını terletim ha. Bir, Ama. Eleme. Saltıkla verir misin? Mama bana yapacağım korkuyorsun. Ana mı sileysin? Sen de ver. O da. Ha. Mama geçer. Ha, geçecek Sara. Gel bunu da takar. O al. Geçecekti. Geçer. Güzel. Sara da artıq hazırdır. Saçını qoymadı, hörmək istəyirdim. 2 dənə ağladı, istəmədi. Belə yığmaq xoşlayır. Yığdım, amma sonra hördüm saçını o yığdığım keçilərdə. Çünki elə çox olurdu, isti olardı uşağa. Saçı çox uzundu. Saçını heç kəsdirməmişik. Ona görə hərdən özüm aşağısından kəsirəm biraz. Amma yenə də uzundur. Heç kəsdirmək fikrim də yoxdur. Belə uzun özüm xoşlayıram. Qızın saçı uzun olanda ona görə belə saxlayırıq. Gördüyünüz kimi də belə hördüm. Belə elə biləm daha onun üçün rahat, sərin, həm də qəşəng görsənir. Özü də xoşlayır. Həm də özüdən də xoşu gəldi paltarından. Lap sevindi. Bu da bizim qağdalı partidir. Bu da qağdalılardır. Hansılar ki hazırlamışdım. Keçən vloqda sizə göstərdim. Hələ shorts da hazırlamışdım. Çox baxıldı, bəyənildi, maraqlı oldu. Mən də özüm internetdə görmüşdüm bu qağdalılar necə eləyirlər. Ona görə mənim üçün də maraqlı idi eləmək. Maraqlı da oldu, qəşəng alındı. Uşaqlar üçün belə hazırladıq. Uşaqlar da əyləndilər. Özümüz də uşaqların sevincini gördük, sevindik. Gedirik evə. Bu günlərim hava nəsə sərindir, küləkdir. Amma yaxşı ki, elə istidə bir təhər olurduq. Saraya da belə diplom veriblər. Küləkdir, çəkə bilmirəm. Tədbirə görə Saranın diplomudur. Bu da Saranın şarıdır, arı şarı. İndi gedək evə. Sara çox əylənir. Videolarda baxıram, çox sevinib. Tədbirləri çox xoşlayır. Əylənir. Gəlmişik mama gilə. Qızlar mamanla peçenye pişirirlər. Pisoçunu peçenye eləyəcəklər. Figurla kəsəcəklər. Mən də istədim sizin üçün çəkim. Yumurtanı qırıbsınız. Hə.
Burada da mama firni bişirir. Həmişə bu firniləri görəndə uşaqlığım yadıma düşür. Uşaqlıqda həmişə bundan eləyərdik. Sonradan artıq, nə bilim, uşaqlar bizdə yemədi deyə mən eləmirəm. Belə, həmişə mama belə bişirərdi, üstünə bəzəklər qoyardı. Elə indi birini yedim. Top götürdün, heç olmaz oradan. Heç olmaz bunlar, heç olmaz da iş görürük. Yaxşıdır ha? Yox, da bir Yaxşı, eləyəcək. məliş. Nə? Məsələ elə. Hazır, maçalım. Bu yumurta qapılarını da götürün də, sonra. Düşük kesəcəm heç olmaz. Kapatalım. Şimdi ben yiyelim. Ana şirin restoran bu. Ne koyabilir? Ne? Aa, ne değil, ne değil. Yok, yok. Ben de vereyim, ben de vereyim. Olmaz. Gel lan, gel lan. Ben de yapışıyorum ha. Sen de çıkartırsın. Salacağım. Bravo. Peçenyelərimizi bişirdik. Çay içdik peçenyelə. Düzdür, çox çəkə bilmədim çünki mən getmişdim. Sonra gəldim ki, artıq hazırdır peçenyelər, elə biraz çəkə bildim. Mama elə deyirdi ki, qobaşları qarışsın. Bir yerdə peçenye pişirsinlər. Peşman olduq çünki hamısı o dedi mən kəsim, bu dedi mən kəsim. Dalaşdılar, küstülər, ağladılar balacalar. Ona görə dedik ki, bir də belə bir şey eləmərik bunlarla bir yerdə. Hava da çox isti idi, çox, Gəncədə çox isti idi. Düzdür, Göygöl də isti idi, amma Göygöl Gəncəyə baxanda hardasa bir məncə 3-4 dərəcə sərin olur. Amma yenə Göygöl də isti idi, Gəncədə, yəni dəhşət isti idi. Mağazinə getmişdik, onda hiss elədim ki, çölə çıxanda doğrudan da istidir hava. Yəqin ki, bu avqust ayı da biraz istilər olar. Artıq avqustdan axırından sərinləyir hava inşallah. Düzdür, bu yay elə də istilər olmadı. Amma yenə də bir neçə gün olsa da istidir. İnşallah havalar sərinləyər. Yay da artıq demək olar ki, bitir. Kanikullar da bitir, məktəb də başlayacaq. Hamı hərə öz işində, gücündə inşallah. Burada da sizlə sağollaşım. İnşallah gələn vloqlarda görüşənədək. Sağ olun.